Hərbi forma herkeste de gurur hissi yaradır. Bu geyim vətənimizin keşiğinde layiqincə duran oğulların məğrur görkəminə ayrı bir gözəllik katır. Milyonların içindən seçilir bu geyimi daşıyanlar. Əskərlərimizi yayın hissisindən, qışın şaxtasından koruyur hərbi formaları. İgid əskər, möhkəm dayan, möhkəm dayan. Üzünurlu anaların, bacıların oğul, kardeş boyunu əzizleyerek diktikleri hərbçi formaları qorxu bilməz oğullarımıza çox yaraşır. Bu formaları sevgiyle hazırlayanlarla söhbətləşmək üçün Bakı tikiş evini tuturuq. Səhərin erken saatleri ve havanın çok isti olmasına bakmayarak onlar həvəslə işleyirlər. Ağbirçay analar, kardeşlerim için çalışırıq deyən əsker bacıları iş başındadır. 30 ilə yaxındır ki, bu müəssisədə çalışıram. Bir əsker anası olarak fəxr edirəm. Mənim oğlum da əskərlikdədir hal-hazırda. Bütün günü fikrim onlandır. Zeynalov Elməddin, Firuddin oğlu. Ona salam göndərirəm. Biz çox fəxrlə bu hərbi geyimləri hazırlayırıq evlatlarımız üçün. Mənim öz evladım da yeni hərbi hissədən gəlib. Həmişə formalarımızı biz sevə-sevə işləyirik ki, bizim evlatlarımız qorusun onları düşməndən. Həm söhbətimiz Mətanə Zeynalova isə uzun illərdir ki, hərbçi geyimlərinin dizayn ilə məşğuldur. Hər şeydən çox işindən zövq aldığını deyir müsahibimiz. Çünki geyimə atılan hər tikiş böyük məsuliyyət tələb edir. Səhv edilmiş 1 mm bəzən bir arxada olan bir şəhərin güvənci qoruması deməkdir. Nəyə görə? Məsələn, cibində əgər bir dənə bir silah varsa, o yerində tikilməyən 1 mm onu əyri gəlib o silahdan istifadə edə bilməsi, arxada olan yoldaşını mı və yaxud da müharibədə gedən döyüşdə nəyisə yox edəcəksə, o bir zərərdir. Ona görə hər millimetrin cib üçün olan və yaxud da digər hər millimetri önəmi var. Gözlərinin dərinliyində aydın hiss olunan bir ümid var bu xanımların. Ordumuzun igid əsgərləri Laçını, Cəbrayılı, Şuşanı, Kəlbəcəri, Xocalını və düşmən tapdağında olan digər torpaqlarımızı çox yaxın vaxta azad edəndə onların sevərək tikdiyi bu formalarda igidlərimizə ayrı bir güc, qüvvət verəcək. Yaşasın Azərbaycan əsgəri. Bəxtiyar Məcidli, İlkin Nadirov, İlham Nadirov.